Möhtərəm izləyicilərimiz, sizə salam olsun. Biz Bakı studiyasındayıq və bugün çox xüsusi bir verilişimiz olacaq. Bu da bizim xüsusi bir qonağımız var və o Bakıda səfərdədir. Bakıda bir konferansda iştirak edirdi. Biz də hesab elədik ki, bu çox gözəl bir imkandır və onunla sizin görüşünüzü təşkil eləmək istədik. Beləliklə, bugün studiyada biz iki nəfərik. Bizim qonağımız Professor Audrey Alstadt, Massachusetts Universitetinin tarix bölüm başqanı idi və indi professordur. Və Audrey xanım Azərbaycanı çox yaxşı tanıyır. Azərbaycan üzrə mütəxəssisdir. Amerikadakı Azərbaycan üzrə mütəxəssislərdən bəlkə Audrey xanım incimin Tadeusz Svetlakovskidən professordan sonra ikinci deyəcəm sizə. Və Azərbaycandakı gedən prosesləri çox yaxşı bilir. Amma onu da deyim ki, Quzey Azərbaycanı üzrə mütəxəssisdir. Təəssüflər olsun ki, bu bir reallıqdır, bu bir gerçəklikdir ki, Quzey Azərbaycanı üzrə mütəxəssis avtomatik olaraq Güney Azərbaycanı üzrə mütəxəssis ola bilmir. Çünki həqiqətən həm mənbələr, həm dil məsələsi budur və həqiqətən də çox böyük çətinlikləri var. Hər halda həm Quzey Azərbaycan, həm Güney Azərbaycandan bağlı mən Audrey xanımdan bir suallarım var, onun fikirlərini soruşmaq istəyəcəm və düşünürəm ki, həqiqətən də bizim izləyicilər üçün bu çox gözəl bir imkandır. Onu da deyim ki, Audrey xanım bizim öz türkçəmizə çox gözəl danışır və Audrey xanım, əvvələn Azərbaycana xoş gəlibsiniz. İkinci, bizim bu Günas TV studiyasına xoş gəlibsiniz. Sizi salamlayıram bizim izləyicilər adından. Və bir özünüz haqqında necə oldu ki, siz Azərbaycanla bağlı çalışmaq istədiniz? Nədən oldu? Bu təsadüf idi. Yoxsa bu Azərbaycanın xoşbəxtindən idi ki, sizin kimi uzman onun boynuna düşdü. Buyurun, söz sizdə. Ən birincisi çox sağ olun, dəvətnamə üçün sağ olun. Həmişə Bakıda olmaq mənə xoşdur. Bu studiyada mənə xoşdur, sağ olun. Mən çoxdan Azərbaycanın tarixinin üzərinə məşğul olmağa başladım. Tələbə vaxtında deyildi, amma aspirantlıqda. Aspiranturada Chicago Universitetində 70-ci illərdə. Günas TV-nin mərkəzi də Chicago-dadır. Bilirsiniz mi? Güney Azərbaycan televiziyonunun mərkəzi Chicago-dadır. Bəli, bəli. Bəlkə elə siz orada oxuduğunuz üçün elə Chicago-da gedib yaradıblar. Ola bilər, ola bilər, doğrudan. Bəli, buyurun. Yo, Chicago mənim doğma şəhərim, birincisi. İkincisi, çox təsirli, güclü, əla Chicago Universitetində aspirantlıq qutardım, doktorluq oradan aldım. Və mən Sovyet şünas kimi başladım. Bəli. Rus və Sovyet tarixini və iqtisadiyyat, dil və s. öyrənirdim. Amma doktorluq, yəni o vaxt doktorluq başlayanda xüsusi bir seminar vardı. Rəhmətli Alexander Bennigsen onu aparırdı. Və orada bu Rus imperiyasının və Sovyet İttifaqında olan milli azlıqlar haqqında mövzusu vardı. Və biz tələbələr, aspirantlar, biz məcbur idik ki, birini seçək və onun haqqında biraz kısa bir araşdırma aparıb, üzr istəyəm, və onun əsası, araşdırmanın əsasına təhlil yazıb və s. Və mən Rus uzmanı olduğuma görə mən millətlər haqqında çox az bilirdim. Ukrayna bilirdim, Yahudi belə. Amma başqa millətlərlə tanımırdım. Ona görə bir siyahı vardı. Orada sadəcə əlifbayla yazılmışdı. Və oxuydum.
Gördüm ki, Ermənistan, Azərbaycan, çünki bizdə təbii əksini olurdu. Hərflər fərqli. R hərfindən Z hərfi. Yəni, Uzbekistana qədər, sonra qayıtdım. Və oxudum. Azərbaycana gəldim. Azərbaycan. Gözəl səsləndi mənim üçün. Və ona görə onu seçdim birinci dəfə olaraq. Professor Bennigsen çox sevindi, əla bir mövzu Azərbaycan üzərində bu qısa bir əsər olmalı idi. Amma onun əsasında yenə daha sonra araşdırma apardım, daha oxudum. Amma o zaman ancaq ingiliscə, rusca bilirdim. İki il belə devam etdi. Üçüncüsü isə mənə dedi ki, indi doktorluğun mövzusunu seçmək lazım. Dedim, Professor Bennigsen, mən doktorluq üçün gəlməmişəm buraya, magisterluq üçün gəlməmişəm. Çünki mən diplomat işlə məşgul olmaq istəyirəm. Dedi, yox, olmaz. Doktorluq, devam etmək lazım, doktorluq yazmalısınız. Amma ən birincisi, türk dilini öyrənmək lazım. Sonra Osman, İran, İslam tarixini öyrənib ki, həmişə kənardan baxmayasan. Ona görə mən o vaxt Azərbaycan dilini öyrənmək mümkün deyildi Amerikada, dərs yox idi. Ona görə Türkiyə türkçəsini öyrəndim 3 sənə. Biraz Osman dilini, biraz Azərbaycanda çap olunmuş əfsanələr, hikayələr oxudum. Və sonra 1980-də birinci dəfə olaraq Bakıya gəldim. Burada bir il qaldım, araşdırma aparmışam, tarix arxivində işləyə bilərdim. Amma mən öyrəndiyim türkçəsi və buradakı türkçəsi fərqli olaraq. Fərqli olduğuna görə əvvəlcə mənə çox çətin idi. Çünki mən türklər kimi danışırdım, yəni Türkiyədəki türklər kimi danışırdım. Mən mərhabalar, nasılsınız, bir şey başa düşməsəydim, əfəndim deyirdim. Və yerli cəmaat isə mənə danışan da deyir, Audrey, necəsiz? Mən necəsiz başa düşmədim. Dedim, əfəndim. Onlar əfəndim başa düşmədilər və onlar rus dilinə danışma başladılar. Ən axırda bir neçə aylar belə keçdi. Axırda başqa tanışlar daha belə onlar sakit oturub mənə kömək elədi və axırda mən yavaş-yavaş Azərbaycan türkçəsini danışmağa başladım, öyrəndim. İlin sonuna qədər daha yaxşı danışa bilərdim. Universitetə gittim. Əvvəlcə mənə belə yavaş danışırdılar. Audrey, necəsiz, yaxşısız? İndi deyir, Audrey, necəsiz? Mən dedim, lap əla özümü hiss edirəm. Belə cavab verə bilərdim. Və belə oldu. Çox gözəl. Və sizin o bir illik Azərbaycana səfəriniz əlbəttə ki, bir il o çöl tədqiqatları bizdə deyirlər, field research. Əlbəttə, bu çox gözəl bir şey idi. Əlbəttə, siz burada elmi, ictimaiyyətlə tanış oldunuz. Və mən bilirəm ki, rəhmətlik artıq mərhum bizim profesorumuz, müəllimimiz Süleyman Əliyərli ilə də tanış oldunuz. Allah rəhmət eləsin. Və ən önəmlisi odur ki, məncə sizin kitabınız, yəni Azərbaycani Turks o kitabınız Amerikada Azərbaycan haqqında yazılmış bir iki kitabdan birisidir. Yəni ən yaxşı kitablardan birisidir, daha doğrusu belə deyək. Qərbdə yazılmış ən yaxşı kitablardan birisidir. Adından tutmuş məzmununa qədər çox diqqəti çəkir. Ən vacib odur ki, məncə obyektivliyə bir uzman olaraq, bir araşdırmacı olaraq rəyyət eləyən ən yaxşı uzman sizsiniz. Çünki, baxın, Tadeusz Svetakovski da Azərbaycan məsələsini araşdırıb.
digərləri də araşdırıblar. O Rusiyadan baxır Azərbaycana. Çünki onun araşdırma dili rusça olub. Eləmi? Rus mənbələrinə baxır. Amma baxın, hətta bizim sizin də bildiyiniz, mənim də bildiyim və çox sevdiyim 18-20-ci illərdə Azərbaycan qəzeti var idi. Rusçası var idi, bir də türkçəsi var idi. Türkçəsi ilə rusçası fərqlidir. Bəli. Yalnız tərcümə deyil. Həm ruhuna görə fərqlidir, çox şeyinə görə fərqlidir. Bəli. O cümlədən bu professor Svetakovskinin də istifadə elədiyi mənbələrin əksəriyyəti rus dilli qaynaqlardır, mənbələrdir və arxiv materiallardır, digər yazılardır. Amma siz birbaşa, həqiqətən professor Bennigsen demişkən, birbaşa giribsiniz mövzunun içinə. Yəni, dili bilmədən əlbəttə ki, mümkün deyil. Əlbəttə ki, onda bu bir, təmas qurmaq olmur yerli əhali ilə, mütəxəssislərlə filan. İkinci, hiss eləmək mümkün deyil. Çünki o dildə yazılan, belə deyək, bu əsərləri oxumadan onu hiss eləmək mümkün deyil. İki, onu da deyim, elə sözümün başında bunu deyim. Təəssüflər olsun ki, bizim sizə hələ borcumuz var. Yəni, Professor Adri Alşıta Azərbaycanın borcu var. Azərbaycan da deməyim, Azərbaycan ziyalılarının borcu. Çünki sizin o kitabınızı biz çoxdan tərcümə eləyib, burada çap eləməliydik. Təəssüflər olsun ki, biz hələ o işi görə bilmədik. Hətta Türkiyədə belə çap olunmayıb. Məncə, o kitab çoxdan çap olunmalıdır. Bəlkə də, bilmirəm, Azərbaycanda o gəlinək yoxdur, o ənənə yoxdur. Yəni, hətta İranda olan, ki İran haqqında kitablar yazsa, o sad onu tərcümə edib, çap edirlər. Rusiyada 20-ci yüzyılın başlarından bir ənənə var idi. Xaricdə çap olunan kitablar mütləq tərcümə olunub, çapa verilirdi. Özü də Rusiya haqqında deyil, ümumiyyətlə. Və bizdə təəssüflər olsun, o kitab oxumaq alışqanlığı da azaldı. Özəlliklə Azərbaycan haqqında yazılmış kitabların hamısı çap olunmalıdır. Bütün məqalələr o toplanmalıdır, məncə çap olunmalıdır. Şərh də vermək olar. Və dediyim kimi sizin o gözəl kitabınızı və bugün belə mən ondan həqiqətən çox istifadə eləmişəm və bəyənmişəm. Çünki Odri xanım, biri var ölkənin içində yaşayasan və biri də var ki, kənardan baxasan. Kənardan baxış hətta daha obyektiv olur. Nəinki içində yaşayanda, bəzi şeyləri hətta biz hiss eləmirik. Amma bir obyektiv, bir araşdırmaçının kənardan baxışı bizim üçün belə çox maraqlıdır. Yəni, bəzi fikirlər mən hətta sizin o kitablarınızda ki, o fikirlərlə müqayisə edirəm. Deyirəm, Odri xanım nə yazıb burada? Bir baxım, baxım görüm nə yazıb. Və siz deməli o kitabı yazdınız. Bilirəm ki, çoxdandır Ceyhun Bey Hacıbəyli haqqında kitab yazdınız. Çoxdandır 20-30-cu illər Quzey Azərbaycandakı culture war dediyiniz və savaş, yəni kültür savaşı. O kitab nə yerdədir? Bizim sizə borcumuz var, gərək bunu mən belə qoymayıdım, amma hər halda məncə bu Azərbaycan tarix fikrinə də, ümumiyyətlə Azərbaycanda elmi fikrə də bir qatqı olardı, çox gözəl bir tövbə olardı. O kitab nə yerdədir? Ha, 20-ci və 30-cu illər ərzində mədəniyyət, yəni mədəni işlər, yəni o kitab, dan soruşursunuz. Bəli. Onu qutardım. Aha. Əslində, üç dəfə qutardım, hər dəfə qısaltdım. Aha. Çünki redaktorlar universitetin mətbuatına göndərdim. Redaktorlar daha qısa bir el yazması istədilər. Ona görə təkcə kəsmək məsələsi deyil, müəyyən kəsmək lazım idi, amma o demək ki, yenidən bütün fəsil bəzən lazım idi. Sonra, değiştirmək. Bəli. Ya yeni fəsil əlavə eləmək.
əlavə etmedim, ama mesela bu proses elə uzun zaman çekti ki, 2008-ci ildə yenə gəlib arxivdə işləyə bilərdim. Yeni materiallar aldım. Bu ədəbiyyat haqqında fəsil tam yenidən yazmalıydım. Ona görə indi bu saat o el yazması manuskript bu mətbuatda redaktorlar onu yoxlayır. Biz nəşriyyat deyirik. Nəşriyyat. Nəşriyyat. Okay. Sağ ol. Universitet nəşriyyatında yoxlayırlar. Ümid edirəm ki, bu bir-iki ayın ərzində qəbul edəcəklər. Qəbul etsələr də, deməli, gələn il inşallah çıxar. Ümid edirəm ki, mən elə, bu vaxt çıxacaq. Dua eləyəcəm ki, o kitab tez çıxsın, çünki onun böyük, bir hissəsini mənə də göndərmişdiniz əlyazma şəklində. Mən onu xatırlayıram və o kitabın hətta əlyazmasını mən sevdim, bəyəndim. Çok oradakı güzel. Oradakı faktları, siz o faktları necə yanaşırsınız, onları necə analiz edirsiniz və çox mən bunu bəyəndim və düşünürəm ki, o vaxtdan çox zaman keçib və daha təkmil, daha gözəl bir forma. Yenidən yazdım bir-iki dəfə o vaxtdan indiyə qədər. Və arzu edirəm ki, tez bu kitab çapdan çıxsın və çalışaq ki, heç olmasa bunu tərcümə edeyim, Azərbaycanda çap edeyim. Hər halda, Odri xanım, mən bilirəm ki, siz 20-30-cu illərlə də kifayətlənmirsiniz. O, ümumiyyətlə, Azərbaycanın bugününə qədər hər şeyindən bağlı yazırsınız, briefingləriniz olur. Bütün bu konferanslarda, o yerdə ki, biz obyektiv söz istəyirik, o, Odri xanımdan çıxır. Yəni, o yerdə ki, Qarabağ məsələsi müzakirə olunur, Odri Alştad. Orada obyektiv sözünlə, həqiqəti deyən bir şəxs olaraq mən orada, çünki şahidi də olmuşam, görmüşəm mən onu. Ona görə bir Azərbaycan vətəndaşı olaraq mən sizə minnət borçluyam. Onu da deyim. Mənim indi başqa bir sualım var, bir akademik sualım var. Quzey Azərbaycan Amerikadan necə görünür? Biraz böyük sualdır. Onu əlbəttə, gəlin belə deyək. Sıradan Amerikan vətəndaşı bilirəm ki, Amerika qitəsindən kənara çıxmır. Bəli. O, heç Avropanı tanımır. Və demirəm ki, Quzey Azərbaycanı necə tanıyır filan. Akademik dairələrdə, akademik o ortamda Azərbaycan məsələlərinə münasibət necədir? Özəlliklə, Qarabağ probleminə münasibət. Ondan bağlı, məncə, fikrinizi bizim izləyicilərlə paylaşsanız çox faydalı olardı. Buyurun. Okay. Adətən, İran şünaslar Cənubi Azərbaycandan məşgul olurlar və Sovyet şünas ya Rus şünaslar Rusiyadan başqa bir şey baxsalar, onlar ya onun çərçivəsində indiki Cumhuriyyət, Azərbaycan Cumhuriyyəti haqqında araşdırma apar ya onların işinə baxırlar. Amma məyən həm alim var, həm də demək olar ki, siyasi təhlilçi. Bu hər ikisi, yəni Cənubi və Şimali Azərbaycana, onlar nisbət edirlər, onlar həm... Müqayisə edirlər. Müqayisə edirlər. Və onlar çox adam deyil. Məsələn, dediyiniz Svetakovski. Bəlkə birinci mütəxəssislərdən birincisi. Ki o birinci kitabdan sonra ikincisi bu sərhət yəni iki bölmüş Azərbaycan haqqında ikinci kitab yazır və yox yazdı yazdı və çap elətdirdi bəli o özü səhv etmirəmsə farsça bilmir
O evvelcə o Polşa'dan gelmişti. Onun birincisi Beyrut'ta okuyup Arap dilini ve sonra Türk dilini öğrendi. Bence Farsça bilmir ama hayli Farsça bilen aspirantlar var onun etrafında New York'ta. Ve onlar birlikte onunla birlikte bu kitap üzerine araştırma para yani sohbet edipler böyle. Tadeusz Kwiatkowski'den sonra David Nisman var. O bence daha pensiyaya gitmişti, daha işlenir. Bir iki məqale yazdı Odrikham. O PhD disertasiyası da aslında kalanda soğuk müharibənin ruhunda yazılmış bir disertasiyaydı. Nisman'ın yazdığı. Ve edebiyat üzerine bir neçə məqale yazmıştı. Sonra Keith Hitchens, o da alim ama dilşünas. Sonra Brenda Schaefer, o siyasetler, siyasi meselelerle meşguldür. Sonra benim eski dostum Anders Wimbush. Biz Chicago'da birlikte okumuşuk. O da Bennigsen'le birlikte okuyup. Demeli hardasa 6, belki 7-8 nefer bundan meşguldür. Onların ekseriyeti ancak megale formasında yazır. Bazısı mesela ancak 40. iller hakkında. Bu o dövrdə 45-46. ildə 21 Azər hərəkatı. Bəli, onun haqqında belki ancaq ona onun haqqında yazır. Sonra Svetohovski, Brenda Schaefer onlar daha müəssir mövzu olmuşdu. Olmuşdu yazıb. 1980-ci ildə İranda baş verən o hadisələri yazıblar. Şəriət mədari hadisəsi haqqında yazıblar. Bəli, düzgün, düz. Uyumuş yazıblar. Ha, və sualıma dönürəm yenə. Quzey Azərbaycan, ya Azərbaycan Respublikası dediyimiz bu dövlət Amerikada necə görünür? Buradakı Azərbaycan Respublikası. Bəli. Amerika, yəni alimlər necə baxır? Hə, baxırlar. ya, belədir, onda sualı bu cür qoyun. Azərbaycan şünaslıq dediyimiz, Azərbaycani studies, okay? Azərbaycan üzrə araşdırmaların. Amerikada bir gələcəyi varmı? Yəni, Tadeusz çox böyük işlər gördü. Deyək ki, David Nisman artıq pensiyaya çıxıb, təqaüdə çıxıb və gənclərdən məsələn bu Azərbaycanla bağlı araşdırmalar aparanlar varmı? Var. Master tezis var. Bəzilərinə mən rast gəlmişəm. Bəli. Və ciddi işlər aparanlar varmı? İndi var. Xeyli var. Aha. Əvvəlcə, məsələn, 10 il bundan qabaq o aspirantlı, yəni doktorluq yazanlar arasında əksəriyyəti İrandan gələn İran Azərbaycanından kökündən gələn xanımlar və oğlanlar. İndi isə heç olmazsa adlarından bildiyimə qədər çeşitli kökündən Amerikalılar indi maraqlanmağa başladılar. Bu son 2 ya 3 ilin ərzində heç olmazsa 5 ya 6 universitetdə insanlar doktorluq üçün araşdırma aparırlar. Və bəzisi türk dilini öyrənir, ya öyrənib. Bəzisi farsça. Biri məsələn 19-cu əsrdə burada Azərbaycanda Bakıda bir mədəni hərəkət vardı. Türkçülük hərəkəti vardı. Cəmaatın əksəriyyəti Şiilik
şey olduğuna bakmayarak onlar daha etnos hakkında düşünüpler, Türkçülük güçlenmişti, çap olunmuş kitaplar, metbuat vesaire daha çok Türk, Azerbaycan Türkçesinde oldu. Ve bir araştırma o dövrden kabah onu ondan meşgul olur bir hanım ki nece Fars dilinden Türk diline ziyalılar nece çevirdiler, onların dikkatine nece celp olundu Türk diline. Bu bir mevzu. Bazen onlar mesela Celil Mehmet Guluzade hakkında bir disertasyası kimse yazır indi. Yani hayli... Bir nefer de Ahmet Bey Ağoğlu hakkında yazdı. Holly Schisler. Schisler. Çok güzel bir eser yazdı. Bəli. Yadımdan çıkmıştı. O güman ki indi davam ettirecek bu istiqamette, yani Azerbaycan istiqamettinde. Mesela o Holly Schisler çok yakışı misal ya, benim kimyadam. Bizim kökümüz, yani aile kökümüz bu rayondan değil. Avrupa kökümüzde. Ona göre biz hardasa biz kenardan bakan adamız, yani Amerikalıyız ama kökümüz hatta buradan değil. Aynı zamanda bizim meyen, ne terdiyim, hissimiz var, yani yakınlık hissimiz var. Hiç olmazsa benim için Bakı'da yaşamışam, küçelerden gezerim, çiri şehirden gezerim, daha köhne binalar daha çok severim, musiki vesaire. Ona göre halka biraz yakın olmaya çalışırım. Ona göre bence yani özümü tariflemek için demirəm. Sadece benim böyle metodum var ki mövzüme daha yakınlaşım, elə biraz yakından təhlil edim. Ben çok doğru, çok doğru ve sizin o dediğiniz benim de keçirdiyim hislerdi. Mən namizədlik dissertasiyası dediyimiz və namizəd, elmlər namizədi dediyimiz o dərəcəni almaq üçün mən Güney Azərbaycanda yazdım. O vaxt Moskvada yazdıq, Moskvada aspirant olanda. Heç Güney Azərbaycan demirdilər, deyirdilər ki, deyə bilməzsiniz Güney Azərbaycan. Deməli, siz İran Azərbaycan. Və əlbəttə mənim üçün sizdən fərqli olaraq çox asandır. Amma o araşdırma predmetini əgər dərk eləmirsənsə doğru düzgün nəticə çıxarda bilməzsən. Bəlkə də bunun bir çətinliyi də var, odur xan. Doğma olduğunda obyektiv ola bilmirsən. Və siz daha çox obyektiv ola bilərsiniz. Nəinki biz. Çünki biz arzu elədiyimizi bəzən özümüzdən asılı olmadan şuur altı onu qələmə alırıq. Deyirik ki, yox, belə deyil, elədir. Amma kənardan olan, baxan bir adam daha obyektiv olur. Odur ki, mən hesab edirəm ki, sizin yazılarınız, Azərbaycan üzərinə yazmış insanların, mütəxəssislərin, uzmanların yazdıqları çox qiymətlidir. Ona görə mən deyirəm ki, yazdıqlarımı bəzən sizin kitablarınızdakı tezislərindən belə deyək, müqayisə edirəm. Kənardan görür, necə görür? Bir baxım görüm, Odur xanım bu məsələni necə şərh edir? Deyə baxıram. Ya Profesor Svetlakovski necə bu məsələni şərh edir? Əlbəttə, çox istərdi ki, Azərbaycan üzərinə çox adam yazsın. Müqayisə üçün, məsələn, ermənilər çoxdur təbii. Birinci nəsil deyil, bəlkə də üçüncü, dördüncü nəsil. Yəni o sizin də tanıdığınız və Süni ermənilər. Ya deyək ki, o 18-20-ci illər erməni Hovanesyan. Amerikalıdır, özü birinci nəsil deyil, üçüncü nəsildən gəlib yazırlar. Bu müqayisə eləmək çox çətindir, amma bir könül istər ki, buradan gedən bizim insanlarımız da akademisyen olsunlar. Bu da çətindir təbii.
Birinci nəsildə özəlliklə çox çətindir. Orada o cəmiyyətə qatılana kimi, deməli, o şərtlərdə özünün, o həyatını təşkil edənə kimi çox vaxt keçir. Amma ikinci, üçüncü nəsildə məncə olur. Buna baxmayaraq, məncə, başqa bir şey deyilmi? O, Azərbaycan Respublikası özü bu işə bir təkan verə bilər. Məsələn, deyək ki, universitetlərdə proqramlar aça bilər. Oradan fellowship verə bilər, aspirant belə deyək. Ya master student, ya PhD öyrəncisi gətirə bilər. Əlbəttə, bu çətin iş deyil, bunu eləmək lazımdır. Və məsələ ondadır ki, nə qədər Azərbaycanı öyrənən insanlar və Azərbaycan üzərinə araşdırma aparan insanlar çox olarsa, bizim sözümüz də və gerçəkçi sözümüz, objektiv, yəni, mən demirəm ki, Azərbaycan xeyrinə danışsınlar, objektiv olsunlar və o yüzlərlə adamların ki, bizə təcavüz eləyən bir dövləti bugün müdafiə edirlər Amerikada, mən onu şahidə olmuşam, görmüşəm. Onların qarşısında heç olmasa, ona bərabər də olmasa, bir 10 nəfər, 20 nəfər obyektiv fikirləşən insanlar gərək olsun, uzmanlar gərək olsun və ümid eləyək ki, gələcəkdə bu problemimiz də həll olunacaq. Bu, Quzey Azərbaycan nə qədər az öyrənibsə, ondan daha az Güney Azərbaycan öyrənib. Belə bir fikir var, deyirlər ki, lazım olsa devlətə lazım olsa 3-5 dəqiqədə özünə gərək olan o raporu ala bilir. O doğru. Çünki bu tək universitetlər öyrənmir. Onun müxtəlif təşkilatları var, araşdırma təşkilatları var. Ən azından dövlət departamentinin araşdırma idarələri filanlar var. Səfirlik var, orsu var, busu var. Bu doğru. Ya da deyək ki, o başqa yerlərdən məsələn ala bilər. Amma hər halda Güney Azərbaycan üzərinə işləyən insanlar da olsa, əlbəttə ki, bizim problemlərimiz çıxa bilər ortaya. Biz nə iş görə bilərik bu sayədə? Bir Azərbaycan olaraq. Burada dövlət var. Bəli. Və bu problemi həll eləmək məcburiyyətindədir, o vəzifəsidir. Eləmi? Yəni, Azərbaycanın propaganda demək istəmirəm. Bilmiyorum, ona qarşılıqlısı olaraq deyək ki, Azərbaycan davasını dünyada ya Qarabağ məsələsini, həqiqətləri dünyaya çatdıran bir səslərə ehtiyacımız var. Amma Güney Azərbaycanda dövlətimiz yox, hökumətimiz yox. Amma burada bir şey də var, bilmiyorum, sizin fikriniz necə, siz də bilirsiniz ki, Güney Azərbaycan əsilli çoxlu Amerikalı var. Universitetlərdə də çoxdur. Adını çəkmək istəmirəm. Məsələn, onlar çox yaza bilərlər. Bu işə çox böyük bir qatqısı ola bilər. Təəssüflər olsun ki, onlar da bir 30 il əvvəl gediblər. 30 il əvvəlki o düşüncə ilə bugünkü Güney Azərbaycanı başa düşmək mümkün deyil. Çünki 30 ildə Güney Azərbaycan çox dəyişdi. Yəni. Bilmirəm, biz Güney ilə bağlı az söhbət edirik, çünki siz Quzey ilə bağlı daha çox maraqlanırsınız. Amma deyilən şüarların əgər siyahısına, listəsinə baxsaq, görərik ki, həqiqətən çox böyük şüarlardır. Məsələn, 10 illərlə bunlara təhqiramiz töhmətlər var idi, deyirlər, siz Azərisiniz, siz Farslardan dönməsiniz filandır. Bugün gənclər o stadionlarda, o küçələrdə deyir, haray, haray, mən Türkiyəm. Və yaxud da bugün deyir ki, Təbriz, Bakı, Ankara, Farslar hara, biz hara. Çox maraqlı bir sual. Təbriz, Bakı, Ankara? Təbriz, Bakı, Ankara, virgül. Farslar hara, biz hara. Yəni, Farslar başqa, biz başqa. Başa düşdüm. Aha. Bəli, bu Güney Azərbaycan mövzusunun araşdırılmasından bağlı Amerikada. Nə düşünürsünüz?
Ona ehtiyac var mı? Məncə var. Ən azından bu İran çox millətli bir dövlətdir. Kürd araşdırmaları varsa, onlarla kitab çap. Kürdlərin var. Mən görmüşəm. Görmüşəm. Var, amma zəif, azdır. Hər halda bu Azərbaycan haqqında da gerək olsun. Elə mi? Əlbəttə, mən başa düşürəm, orada çox çətindir. Çünki bir Fars, İran lobisi var. Yəni, bu, intellektual bir lobisi var. Elmi dünyada. O zaman ki, 70-ci illərdə şah minlərlə adamı göndərdi, indi onlar həmin universitetlərdə bölüm başqanlardı. Bilmirəm, o jurnallarda filanlarda. Şirin, məsələn, hantır. Bu, özü təbrizlidir, amma Farsdan çox İrançıdır. Kəsrəbidən çox, Kəsrəbi bilirsin, Seyid Əhməd Kəsrəbi. Ondan çox paniranist var. Bunlar da var. Nə düşünürsünüz bu barədə? Bir neçə fikrim var bu barədə. Yəni, bütün dediyiniz şeylərə görə. Bu, birincisi, məncə alimin neslindən, yəni birinci nesil, ikinci nesil, məncə ondan aslı deyil. Birinci nesil kimsə imigrant kimi gəlsə bir ölkəyə, Fransaya, Amerikaya, onlar təbii öz doğma vətənə baxırlar, sadiklik var. Eğer mecburi gitsə, deməli, müəyyən gəmlilik var və nə tərdiyim, longing, yəni gitmək istərdilər və onlar hardasa romantik baxımdan ona baxırlar. Bu bir şey. İkinci nesil bəzən gərbləşmək istəyir. Onların belə yaxın atasının evinə, vətəninə qarşı belə his yoxdur. Bəli. Onlar, ona görə onlar müəyyən qədər bəlkə onlar daha obyektiv, əgər belə şey varsa, obyektiv ola bilər. Üçüncü nesil isə tez-tez babasının nəslinə baxmaq istəyir, daha çox öyrənmək istəyir. Ona görə bəzən daha az, yəni obyektiv mütərzədə olacaq. Bu bir şey, yəni nəsildən məncə aslı deyil. Bu daha çox adamın öz intellektual qüvvələrindən aslı, həm də onun təhsilindən aslı olaraq. Əgər mən, yəni açıq deyim sizə, keçmiş Sovyet təhsil alan alimlər arasında çoxsu hələm Sovyet düşüncəsi, düşüncənin çərçivəsinin təsirin altında hələm düşünür, danışır, yazır. Yəni, kokusu var onların işində, əgər belə demək mümkünsə. Onlar... Əski nəsildən kimlər qaldı ki, kim yazır? Məsələn, Pipes yoxdur ondan sonra. Pipes var. Qalır. Yazır mı yenə? Məncə hələm yazır, çünki onun ən yeni kitab 2 il bundan qabaq çıxdı. Yəni, sovetlərlə yazan. Ya, deyək ki, Bennigsen. Rəhmətli. Rəhməti getdi. Amma o Pipes-dən daha yaşlı. Heç olmasa bir 15-20. Büyük fərq var. Yox, amma hətta, amma tutalım ki, bir gün, bugün, sabah bir dövlət dağılsa, Sovyet İttifaqı dağılıb. O demək deyil ki, o gün məktəblər bağlayır, təhsilin təsiri yoxa çıxır. O adamlar formalaşdırılmışdır. Ona görə Sovyet dövr 20 il bundan qabaq qutarıb, amma ona baxmayaraq, o vaxt təhsil alanlar hələm hamısı yox. Siz məsələn, siz başqa tipli adamsınız. Başqa Cəmil Həsənlə daha çox, onun çox yaxşı tarixçi, o daha çox qərb alim kimi işləyir, yazır və s. Amma yenə çoxsu
deyə bilmirəm ki, əksəriyyət, amma çoxsu hələm köhnə üslubda işləyir. Onlar mənbələrə diqqət etmirlər. Onlar tənqid fikrinə problemə yanaşmırlar. Əsas fərq məncə odur ki, bizdə uşaqlıqdan həmişə biz deyirik ki, mənbələrdən sual soruşur. Yəni, kim bunu, kimin nöqtəyi nəzarından bu mənbə yazılmışdı? Harda, hansı vəziyyətdə yazılmışdı və bütün bunları. Ona görə biz hardasa hər sənəd eyni deyil. Onlara qiymətləndiririk. Bu daha, bunu daha çox inanmaq mümkün. Bunu daha az. Bu memuar, deməli, emosiyadan yazılmışdı. Bunu statistika, amma statistika düzgün deyildi. Yəni, bütün bu mənbələr haqqında ən birincisi biz onlar haqqında təhlil edirik. Ondan sonra öz fikirlərimizi yazmağa başlayırıq. Ona görə bu nə nəsildən, nə də imkanlardan mütləq asılı olmayaraq. Düzdür, alimlər daha çox həm Azərbaycan Cümhuriyyəti, həm də İran Azərbaycanı haqqında daha çox yazı bilər. Düz deyirsiniz, Kürtlər haqqında daha çox yazı var, araşdırmalar var, amma azdır nisbətən. Yəni, qiymətli Kürtlər haqqında qiymətli məqalə, kitablar tapmaq çətin. Çünki onlar siyasi nöqtə nəzarından yazır tez-tez. Azərbaycan haqqında yazan istəyənlərin bir xeyli bir çətinliklər yaranır. Onlardan biri dediyiniz İran şünaslar və İranlılar özü öz nöqtəyi nəzarından həm öz işini, həm də başqaların işini görmək istəyir. Yəni, İranın mədəniyyəti o qədər olduqca güclü idi ki, Azərbaycanda yaşayanlar türk olmamalı, əgər keyfiyyəti varsa, deməli, onlar türkləşmiş İranlı olmalı. Yəni, onu işitdim konferanslarda, türkləşmiş İranlılar. Sonra o biri tərəfindən türkləşmiş İranlı necə ola bilər? Bəli. Bəlkə İranlılaşmış, farslaşmış türklər. Bəli, farslaşmış. Yox, farslaşmış. Yəni, kəsrəvinin nöqtəndə zarın baxımına. Farslaşmış türklər. Bəli. Adına da türk demir, özünü farsdan daha çox irancı kimi aparır. Bəziləri, biz ona manqurt deyirik, bilirsiniz, manqurt. Bəli. Çingiz Aytmatovun. Bəli, bəli. Biz onlara deyirik, romanın türk manqurtları. Onlar da var. Bu daha, yəni bu emosiya göstərir. Ki, bir çox pis bir şey o adama oldu ki, o belə düşünə bilər. Yəni, hətta termin istifadə etsəniz, o göstərir ki, yəni, sənin baxımını əksədir. Əgər obyektiv, yəni, obyektivlik mən o qədər də inanmıram ki, belə şey var. Hamımız öz nöqtə nəzarımız var. Amma heç olmazsa, biraz kənardan baxmaq lazım. Mən bu barədə o yazsaydım, mən deyərdim ki, müəyyən türklər manqurt deyir onlar haqqında və bu səbəblərə görə və bu fikir o romandan gəlmişdi və o romanında filan oldu. Ona görə bu söz bu adamlara demək, onlara belə adlandırmaq filan şey demək. Yəni, belə mən ona
oxuculara başa salardım, yəni belə. Mən öz avtoritetimin əsasında mən belə söz, məsələn, kullanmazdım. Əvəzində nə kullanırsınız? O insanlar ki, belə deyək, etnik köklərindən qopur, qopmaq bir yana qalsın, artıq etnik kökünü belə publicly yazıda, sonra o danışıqda onu pisləyir. Yəni aktiv şəkildə, aktiv şəkildə elə insanlar var, tək kəsrəvi deyil. Birinin adını çəkdim mən. Və o insanları bizim o izləyicilər də tanıyırlar, bilirlər ki, onlar aktiv şəkildə öz köklərini danmaq bir yana, danmaq bilir misin? Ignore. Hə, danırlar. Bu bir yana qalsın. Hətta türklüyü, azərbaycançılığı çox pis deyirlər. Aktiv şəkildə. Bəli. Adını da qoyurlar ki, İranın bütövlüyü. Bunu tələb edir. Nəysə, bu bizim çox böyük bir problemimizdir. Bir şey soruşacağım sizdən. Əlbəttə, mən bilirəm ki, Profesor Adra Alştad əmin olmadığı, çox yaxşı bilmədiyi məsələlərlə bağlı hipotezə ya fərziyə irəli sürməyə çox çətinlik çəkinir. Yəni, amma bir ümumiləşdirmə aparmış olsaq, çox maraqlı olardı. Siz necə baxırsınız? Güney Azərbaycanla Quzey Azərbaycan müqayisə eləsək bugün. Yəni, hər baxımdan. Həm millətləşmə səviyyəsinə görə, milli şuur səviyyəsinə görə. Orada nələr olur, burada nələr olur. Və bunun bir perspektivinə də, gələcəyinə də bir nəzər atsaq nə olacaq? Nə ola bilər? Heç müqayisə eləyibsinizmi? Yazılarınızda ya belə deyək, şifahi çıxışlarınızda? Heç təsəvvürüm yoxdur. Yəni, mən təsəvvür eləyə bilmirəm. Ki, başqa, yəni, birləşmək haqqında danışırsınız. Eləmi? Bəli. Tək biz danışmırıq özdə. Bax, o şuarları Təbriz, Bakı, Ankara, Farslar hara, biz hara. Deyir, Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun. Yox. Elə şuar var. Onu minlərlə adam deyir. Və o şuar deyən adamlar yüzlərlə adam zindandadır. Jail. Jail, hə. Yəni, orada bir hərəkat var. Yəni, birləşmə hərəkatı var. O partiyaların proqramında var. Bu, yəni, sözdə deyil. Və məncə bu çox ən təbii bir hissdir. Bölünmüş bir xalq əlbəttə ki, o birisi tərəfindən bağlı da düşünəcək. Siz amma, deyirsiniz, yoxdur, eləmə elə bir hərəkət. Amma mərkəz Təbriz də olacaq. Valla, o önəmli deyil. İstəyir Təbriz olsun, istəyir Ərdəbil olsun. Mənim üçün, məsələn, şəxs olaraq, lap Parsabat da ola bilər. Bu, mərkəzdədir, belə deyək, Muğan tərəfdə. Eləmi? Araz çayının yanında. Hara olur olsun, önəmli o deyil. Önəmli olan odur ki... Amma önəmli olardı. Əgər doğrudan birləşmək məsələsi, yəni hərəkət bu qədər tutalım ki, qalib gəlsə, dəqiq belə məsələ haqqında böyük müqayişə olacaq. Yəni Təbriz, Bakı, Gəncə, Ənzəli, yəni harda Cəlalabad. Yəni, məhz belə tipli şeylər, yəni tarixçi olaraq danışıram, belə şeylər çox belə müqayisəli məsələ olar. Almanya birləşdiyi zaman Bismarck, məsələn, Avstriyalı kənara itirdi. Nəyə görə? Çünki o başa düşdü ki, əgər Avstriya başqa Alman dövlətlərlə birlikdə birləşsə, o demək ki, Viyana onun mərkəzi olmalı. Çünki o imperiyanın paytaxtı idi
güclü, beynəlxalq bir şəhər. O istəməyib. O, Berlin mərkəz olsun, mərkəz olduğunu istəyirdi. Ona görə Avstriya biraz kənara qoydu və bütün şimali Alman dövlətlər birləşdirmişdi. Məsələn, Almanlar başa düşür ki, Avstriyada yaşayanlar, hətta İsveçrə. Oradakı yaşayan Alman dilli xalqlar, onlar hardasa hamısı Alman. Amma onlar hamısı bir dövlətin daxilində deyirlər. O vaxt, 19-cu əsrdə bu milli his çox güclü idi və ancaq dövlətə qarşı gedirdi. Amma 2-ci dünya müharibədən sonra Alman olmaq nə olduğunu, nə deməyini biraz dəyişmişdi. Mən Alman kökündən gəldim. Amma mən daha sakitcəsinə ona baxıram. Və əgər ayrı-ayrı insanlara baxsaq, məsələn, mənim anamın kökü İrlandlı olduğuna görə, mən balaca olanda büyümüşəm, düşündüm ki, İrlandlıyam. Yəni, İrland şuurum vardı. Amma yavaş-yavaş öz mürəkkəbliyini başa düşməyə başladım. Daha çox Alman kimi özümü hiss etməyə başladım. Xalqın şuuru hardan gəlir? Ayrı-ayrı adamların düşüncəsinin dəyişməsini. Məncə, belə, ona görə proses uzun keçir. Svetohovskinin araşdırmalarına görə, Əhməd bəy Ağaoğlu cavanlığında bir İran şuuru vardı. Doğru. Paris'a gidip orada okuyup, orada başka hem İranlı hem Türklerle oturup sohbet etmişti, edebiyat okudu. Bakiye gayeden de o değişmişti, o daha Türkçülük kabul etmişti. Ve o çok adama təsir eyleyebilirdi. Çünkü o yazıp çoklu məqaleler çap etmişti vesaire illerle. Ona görə bu ola bilər, birləşmə hərəkəti güclənə bilər, hansısa nəticəyə gələ bilər. Amma belə tipli şeylər, məsələn, Təbriz mərkəz olsun, Bakı mərkəz olsun, bu fərqlər göstərəcək. Çünki ideal formada razılaşmaq daha asandır. Konkret məsələlərə baxan kimi o qədər də asan deyil, məncə. Baxın, məncə milliyyətçi kəsim üçün bugün Güneydə mübarizə aparan və Qüzeydə də olanlar üçün o paytaxtın ya mərkəzin harada olması önəmli deyil. Mən bir daha təkrar olaraq deyirəm, Təbriz olsun. Çünki tarixi paytaxtdır, eləmi? Yox, amma əgər Təbriz olmazsa, deyək ki, bir başqa bir şəhər olsun, Naxçıvan olsun. Olsun Naxçıvan. Heç mənim üçün. Amma nə qədər adam belə düşünür. Həm də bu şimal hissəsi Rusların işğal demək istəmirəm, hökumətin altında 200 il olsun. Qısa vaxt deyil. Yəni, buradakilərin Moskvaya, şimala qarşı orientasiyası var. Var idi. O keçmişdə qaldı. Bəli, amma yenə də onlar Rusiyanın siyasətində iştirak etdilər. Necə, cənub tərəfində yaşayanlar, onlar məcbur oldu ki, İrana, Təhrana, onların diqqətini cəlb olundu və olmalı idi. Çünki bu siyasətə, yəni siyasət, pul, bütün bu şeylər onlara təsir eləyir. Ona görə fərq mənalıdır. Mən demirəm ki, birləşmək hərəkəti qalib gəlməyəcək. Amma çox belə realistik baxımından fərq
mənalıdır. Fərqlər çox və mənalıdır. Və bəlki sizə fərq yoxdur paytaxt harda olacaq. Amma əgər küçəyə gitsək və cəmatdan soruşsaq, nə qədər faiz, yəni Bakı deyəcək, nə qədər faiz Naxçıvan, Təbriz, başqa yerə deyəcək və kimin üçün bu mənalı bir sual olacaq? Bəzisi laqeyd olacaq, amma bəzi adamlar üçün çox mənalı, çox büyük bir qərar olacaq. Baxın, siz bu milliyyətçilik fikrinin 19-cu əsrdə Almaniyada çox üst düzeydə bir təsirli olduğunu dediniz və dediniz ki, 2-ci dünya müharibəsindən sonra bu zəiflədi. Amma əgər biz baxsaq, bölünmüşlük Almaniyada bir milli dərd olaraq, bir problem olaraq yaşadılar onu. Sovet dövründə mən bilirdim ki, və bunu oxumuşdum, hər yanda da bunu misal çəkirdim. Bu Berlində bir sahə saxlamışdılar. O Berlin divarının o tərəfindən bu tərəfinə bir sahə saxlamışdılar və bu sahəni niyə saxlamışdılar? Boş saxlamışdılar özü də ki, sabah birləşəndə aradakı fərq hiss olunmasın. Yəni elə olsun ki, çox belə rahat o Şərqi Berlindən Qərbi Berlin arasında o fərq itsin. Və Almaniya 89-cu ildə birləşəndə əlbəttə ki, bu Alman millətinin iradəsi idi. Və bu Avstriya məsələsi biraz fərqlidir. Məzhəb məsələsi var bir. Eləmi? Yəni katoliklik var daha çox. Bəli. Orada bir rol. O məsələdə. Sonra İsveçrədə bir kiçik bir icmadır. O boyda nəhəng bir şeyə götürəndə. Və baxın, siz Qüzey ilə Güney arasındakı 200 ildə yaranan fərqlər dediniz. Doğrudur. Fərq yaranıb. Bizim dünya görüşümüzdə fərq yaranıb. Bizim məişətimizdə hətta bəzi fərqlər var. Amma dünya pluralistik bir dünyadır. Demirikmi ki, fərqlərin içində bir ümumilik axtarırıq. Düzdür mü? Yəni, niyə deyək ki, Avropada bəyəm fərq yoxdur mu? Dünənki Fransa ilə Almaniyanı müqayisə edeyim. Bunlar bir-birinə düşmən kimi baxırdı. Amma bir konfederativ dövlətinin tərkibindədirlər bugün. Bəli. Bugün müttəfiqdirlər. Bəli. Özü də əsrlərlə bir-birinə düşmən gözündən baxanlar. Ya başqa misallar da çəkmək olar. Və şərait bu fərqləri azaldır, onları cilalayır, yumşaldır, eləmi? Və bir zaman gəlir ki, daha önəmli məsələlər bu fərqlərin üstündən deməli, qara çəkmir. O yaşanılacaq. Çünki, baxın, Güney Azərbaycanda indi milli hərəkət daha sürətlə inkişaf edir, nəinki Quzey Azərbaycanda. Ona görə yox ki, Quzey Azərbaycan bu mərhələni keçib. Yox, ona görə deyil. O gün də söhbət elədik. Bu gecikmiş imperativlər var. Həm Quzey Azərbaycan üçün, həm Güney Azərbaycan üçün. O hadisələr ki, 19-cu yüzyıl Avropada baş vermişdi, bizdə 20-ci əsrin əvvəllərində başladı. Doğru mu? Yəni, bəli. Milliyyətçilik bəli. Fikri, milli idealın ortaya atılması bəli, filan. Bəli, və sonra da 70 illik bir sovet rejimi oldu. Bəli. Biz modernləşdik, qalstukumuz oldu filan oldu, bəli. Amma beynimiz həqiqətən də həmin səviyyədə qaldı. Bugün o millətləşmə filan istiqamətində Əhməd bəy Ağaoğlu'nun, Rəsulzadənin, Əli bəy Hüseynzadənin və digərlərinin bildiyini hətta sıradan vətəndaş bilmir. Biz dəyişdik. Özü də bu mənfi dəyişməyib şuurumuzda. Və bugün bizim ən böyük problemimiz Quzey Azərbaycanın milli şuur problemi, kimlik problemidir. Biz o böhrandan çıxa bilmirik. Güney Azərbaycanda bu çox zalim bir rejim var idi, Pəhləvi rejim. Və İslam Cümhuriyyəti onun xəttini davam elətdirdi. Amma buna baxmayaraq, Quzeydəki kimi kimlik məsələsinə çox zərbə vura bilmədi. Quzeydə tamam qarışdırdılar hər şeyi.
Çünki niyə? Burada təhsil sistemi var idi, radio televizyon var idi və totalitar bir rejim var idi. Güneydə də var totalitar. Bəli. Amma müqayisə eləsək, ora buna nisbətən çox liberaldır. Bəli. Yəni, Sovet dövründə yaşayan bir adam kimi, yəni siz də yaşadınız, gəldiniz burada, bəli, gördünüz ki, bəli, insanlar necə qorxusundan söhbətin bir məqamında yadınıza gəlirmi, rəhmətlik Süleyman Əliyarlı deyirdi ki, bəs Brejnevin şəkilini gətirib qoydular ki, bəs biz antisovet danışmırıq. Hə, o çox maraqlı bir misaldır. Amma Güney Azərbaycanda, baxın, həqiqətən hesab edirəm ki, Güney Azərbaycan milli hərəkət baxımından Quzey Azərbaycana da təsir edəcək, tərsinə olacaq. Bəlkə də mən istədiyimdən bunu deyirəm. Bəlkə də bu mənə doğma olduğu üçün bunu deyirəm və şişirdirəm. Siz həmişə də belə olanda gülümsüyürsünüz və mənə də şübhəyə salırsınız. Ha, amma həqiqətən də bir onun bəlirtiləri var, onun nişanələri görünür. Yəni o şüarlar Sovet dövründə Quzey Azərbaycanda deyilməmişdi, heç zaman deyilməmişdi. Hətta bu 1988-89-90-91 illərində o şüarlar deyilməmişdi. Elə şüarlar var ki, deyir ki, çox köbüt bir misaldır, amma deyirlər yəni, deyir itin farsdan nə fərqi? Nə şərqi, nə qərbi, itin farsdan nə fərqi? Allah Allah. Hə. Burada məsələn deyiblərmi Rusdan bağlı belə bir söz? Yox, deyilməyib. Bu da əlbəttə ki, orada sıxıntı o qədər çox olub ki, bəli, insanlar çox qəzəblidir. Çünki onun varlığını sən inkar edirsən. Bəli, bəli. Və odur ki, bu cür radikal şüarlar ortaya atılır. Ha. Və hər halda mən düşünmək istərdim ki, bəli, o fərqlər ki, deyək ki, o gələcək bütün Azərbaycan paytaxtı harda olsun, o məncə kiçik fərqlərdir. Məncə bu fərqləri milli hərəkət aşa biləcək. Çünki bunun bir-birinə ehtiyacı var. Quzey Azərbaycanın, deyək ki, bax, buradakı o gücü azdır, yetmir. Rusiyaya qarşı dura bilmir. Erməniyə qarşı belə, əlbəttə onun arxasında Rusiya var, çox çətinlik çəkir, eləmi? Ona görə təbii müttəfiqini Güney Azərbaycanda görür. Və tərsinə, Güney Azərbaycanda çox təbii, doğal müttəfiqini Quzey Azərbaycanda görür və o cür də görməlidir. Burada məncə qeyri-adi heç nə yoxdur. Necə bölünmüş Almaniya birləşmək arzusundadırsa, necə Yəmən birləşdirsə, necə, belə deyək, o Koreya birləşib və bu məsələ ilə bağlı yazılar var, hərəkat var, hətta nazirləri var filan. Hə. Oradakı bir anti-humanist bir rejim var, komünist bir rejim olmağına baxmayan, hər halda şuurlarda mən düşünürəm ki, Koreya əhalisinin bir hissəsi üçün şuurlarda birdir. Yəni, vətən birdir. Sərhədlərindən bölünüb, nə olsun? Mən bunu çox təbii bir his bilirəm. İki məsələ əlavə etmək istərdim. Buyurun. Güney Azərbaycanda dediyiniz kimi onlar farslardan təzik hissətdilər və ondan bəlkə ondan dolayı onlar bir-birlərinə daha yaxın hissətdilər, yaxınlaşıb bir-birlərinə və birləşdi və bu birləşmək hərəkəti onlara hamısına təsir edir. Burada onu bir də izah eləyin xahiş edirəm. Onu açmanız gərəkir. Bəli. Mən də anlaya bilmədim çox. Kimlə kim birləşir? Farslarla türklərmi? Xeyr. Farsların təziyin altında. Aha. Azərbaycanda yaşayan türklər bəli, birləşib. Bəli. Çünki kənarda düşmənlik hissətdilər. Bəli. Amma Sovyet Azərbaycanında Sovyet quruluşuna baxmayaraq, yəni Sovyet mahiyyətini baxmayaraq, yenə də Azərbaycan dilində təhsil vardı, neşriyyat vardı,
edebiyat, radyo televizyon var idi. Bütün bu şeyler. Hı-hı. Ona göre düşman var idi. Ruslar düşman kimi bakabilirdiler o dövrlerde. Ama meyen bu meyen şeyler vardı. Yani radyo, televizyon, medeniyet, tahsil vesaire. Belki ona göre, dakik bilmiyorum, belki ona göre bu şimali, kuzey Azerbaycan'da yerbazlık kalmıştı. Yani kim Bakı'dan, Gence'den, Nakçıvan'dan, onlar öz doğma yere sadiklik hissederler. Ve benim tezisim var ki bu asil milli hissine mani olur. Elbette, elbette. Ona göre dediğinize göre ben razıyım ki Cenub'dan, Güney'den buradakiler örgenebilir. Bu olabilir ama daha ümumi çerçevede var ki biz Kore'ye ya Almanya'ya nispet edende bunlar müstakil devletler idi. Doğru. Ama hem Güney Azerbaycan hem de Kuzey Azerbaycan onlar başka milletin imparatorluğunun dahilinde saklanılmıştılar o kadar. Ona göre onların bu kadar müstakilliği olmayıp ki onlar Almanya kimi birleşebilir. Almanya birleştiği zaman onun komşu halkları o kadar da güçlü değildi. Bir tarafta Polşa vardı. Polşa demek olar ki Rus İmperyası'nın hissesiydi. Evet. O biri tarafta Fransa o en güçlü stadyasından düşmüştü. Ona göre Almanya birleştiği zaman etrafta güçlü düşman olmayıp. Ama Azerbaycan için böyle değil. İran'la mesela İran zayıf olduğu zaman Rusya bu bütün Kafkas tutup ondan. Ama Rusya dağılandan, yani Rus İmperyası'nın dağıldığı zaman İran'da helem zayıf idi. Çünkü İngiltere'li buradaydı. Ona göre indiki zaman daha mürekkep. Çünkü İran yeniden daha mühkem olmuştu. Sovyet'ten sonra olan Rusya indi yavaş yavaş güçlenir. Özde daha agresif olmaya başladı. İndi Azerbaycan için daha mürekkep problem var bence. Bakın biz indi o harici faktörler deyirik. Ama bu birleşmenin en büyük amili harici faktör değil, daxili faktördür. Ve daxili dinamikler de getirmeye çıkardır. Milli şuur meselesidir. Milletleşme, nation building o prosesinin ileri getirmesidir. Elbette harici faktörle müsait olmayabilir. Deyelim ki Rusya güclenebilir, İran güclenebilir. Ama daxilden o dinamikler güclü olsa, ben qəti eminim. Heç bir güc bunun karşısına alabilir. Ne kadar güclü olmalı ve bence ölçmek olar. Ve olabilsin ki bugün deyək ki hiç bir dövlət tərkibinde de olmayaq. Eləmin? En vacib mesela şuurlarımızda bizim birleştirmeyimizdi. Bəli. Polşa'daki kimi ya polyaklar arasında bu şuur 200 il kaldı. Polşa yoka çıkmıştı, left olundu. Ama şuur kalmıştı. İrlandiya'da, İrlandiya Britan İmperyası'nın birinci müstemlekelerinden biri. Ama yine onların şuuru öyle güçlü kaldı ki İngiltere'lilere karşı vuruşabilirdiler. Yani yüzlerce. Yani yüz illerin arasında 500 ilin ərzində belki vuruşublar. Axırda müstəqil oldular. Belki bu daha, bu misal belki daha mənalı bunun için. Mənə elə gəlir ki, bu məsələdə o key point,
dedikləri, əsas o diqqətimizi cəlb eləyəməsə milli şuurdur. Milli şuurun formalaşmasıdır. O bütövlük hissinin şuurunun olmasıdır. O ki, yaranandan sonra cil şüşədən çıxır. Onu təzədən şüşəyə salmaq mümkün olmur. Və inanıram ki, mən məsələn inanmaq istəyirəm. Bilmirəm, kənardan necə görünür və siz də o qədər də optimist deyilsiniz bu barədə. Amma hər halda Audrey xanım bir Azərbaycan vətəndaşı olaraq mən buna inanmaq istəyirəm. Ki, bizim ola bilsin ki, vahid dövlət şəklində, bir dövlət şəklində biz görmürük, tək bir dövlət şəklində görmürük. Amma o şuur artdıqca bunun ayrı-ayrı komponentləri formalaşacaq. Eləmi? Deyək ki, ədəbiyyatda həsrət ədəbiyyatı yaranır. Eləmi? Sizin də biraz əvvəl dediyiniz, Güney Azərbaycanda, Güzey Azərbaycanda. Deyək ki, hətta ailələr birləşir. Eləmi? Yəni, Güneydən gəlib, Güzeydən bir həyat yoldaşı alırlar. Ya xaricə köçür, istəyir ki, Güzey Azərbaycandan həyat yoldaşını seçsin. Eləmi? O nədir? Çünki içindəki bir şuurdur. Ona tərəf itəliyir o insanları və bunun qarşısını heç bir güc ala bilməz. Nə Rusiyanın qüvvətlənməsi, nə İranın qüvvətlənməsi. Mənə elə gəlir ki, bu güc, bu qüdrət birinci elə bu bölünmüş xalqlarda, bu məzlum xalqlarda olmalıdır ki, birləşmə problemini həll eləsin. Hər halda mən buna yenə də təbəssümlə yanaşırsınız. Olsun, olsun. Bir optimist baxıram. Çünki dinamiklər göstərir ki, bu əvvəlki 10 illər deyil. Çox böyük bir gəlişmə var. Hətta 91-ci ildən bu yana Quzey Azərbaycan müstəqil olandan sonra Azərbaycan Milli Hərəkatı adını belə qoyublar. Çox böyük bir gəlişmə dövrü keçirdi. 1991-dən sonra. Son 20 ildə. Əvvəlki dövrlərlə müqayisə eləsək, çox böyük bir fərq var. Bəli, son dərəcə böyük bir fərq bəli. Var. Və bunun da çox məntiqli bir nəticəsi olmalıdır məncə. Bəli. Amma İrlandiyada və Polşada onların milli şuuru müstəqil vaxtında inkişaf etdi. Məncə. Müstəqil dövlət olanda mı? Yoxsa? Well, Polşada vardı. Və Polşa, Polşada Polyak, Litva birləşmə var idi. Bəli. Amma təbii din məsələsi də vardı. Çünki katoliklər və ruslar həm ona görə düşmən kimi baxırdılar. O məsələ. Və onlar Polşa parçaladığı zaman onlar ondan o vaxt daha belə şuuru vardı. İrlandiyada orada dəqiq bilmirəm. Yəni, emin deyiləm ki, bəlkə onlar İngiltərənin təziyin altında milli şuur formalaşmışdı. Bu da ola bilər. Deməli, İrlandiya nə? İrlandiya bəlkə ən mənalı misal ola bilər. Ola bilər. Amma elə milli şuuru necə ölçmək problemi var, qalır, həm də çox yaymalı, əgər bu qədər təsirli olsa. Və o barədə mən bir söz deyə bilmirəm. Nə qədər yayacaq ya, nə qədər yayılacaq və nə vasitəsilə yayıla bilər. Mən inanıram ki, məsələn, ədəbiyyat, şiirlər, musiqi, belə şeylər onları birləşdirir. Sonra ya təhsil verir və dediyiniz kimi ailələri birləşdirmək. Bu sözsüz təsirli şeylər. Amma nə dərəcədə? O hələm, mənim üçün bu hələm sual altında. Və mən bütün bunu yəni kənardan baxan adam kimi deyirəm, emosiyam yoxdur bu barədə. Təbii, təbii ki. Sizdən fərqli sizdən olaraq. Sizdən də o emosiyayı biz gözləmirik. Sizdən kənardan bir obyektiv baxış gözləyirik. Əgər obyektivlik varsa, bəli. Var, var. Və Audrey xanım sizi ədalətli,
Bu fikirlərin müəllifi kimi tanıyırıq. Sizi obyektiv o düşüncənin müəllifi kimi tanıyırıq. Hətta biraz da deyim, biraz da bəlkə də bu bir araşdırması üçün doğru deyil. Bir Azərbaycanın bir patriotu mu deyim, ya Azərbaycanı sevən bir insan kimi tanıyırıq və Azərbaycan işini müdafiə edən bir insan kimi tanıyırıq. Sağ olun. Sağ olun. Və buna görə mən sizə təşəkkür edirəm bütün yazdıqlarınıza görə, bütün bu fəaliyyətlərinizə görə. Bir daha təkrar olaraq deyirəm, biz sizə borcluyuq. Azərbaycan sizə borcluyuq. Ən azından sizin kitabınızı gərək və kitablarınızı, artıq kitablarınızı deyək, biz gərək tərcümə edək və böyük tirajla burada çap edək. Və üstəngə, mən istəyirəm, sizə təşəkkür edirəm, vaxtımız da bitdi. Bu verilişə görə dəvətimizi qəbul edəyib, bura gəldiyinizə görə. Bilirəm, çox yorğunsunuz, bilirəm ki, bu çox belə, bu neçə gündə çox işləriniz oldu. Amma bizim Günas TV izləyicilərlə o fikrinizi paylaşdığınıza görə bir daha təşəkkür edirəm. Sağ olun. Çox və sizə Azərbaycanda yenə də o görmək istərdik. İnşallah. Nəinki bu Azərbaycanda sizi Təbrizdə görmək istərdik. İnşallah ki, Təbrizdə gedib orada bir proqramda çıxış eləyək və deyək ki, nəhayət biz biraz şübhə ilə yanaşırdıq, amma bu da oldu. Və olacaq inşallah. Sağ olun. Sizə sağ olun, çox sağ olun. Möhtərəm izləyicilərimiz, sağ olun bizimlə qaldığınıza görə. Bir daha təşəkkür edirik. Gələn görüşlərdik. Oldu. Hı-hı. Sağ olun. Minnətdarım sizə. Mən minnətdarım.